Benzin qiymətinin qalxması yaxın günlərdə ərzağın qiymətinə təsir edəcəkmi? Ümumiyyətcə, qalxmağı necə qiymətləndirirsiniz? Xeyr, yəni ilk növbədə onu qeyd etmək lazımdır ki, Azərbaycanda hazırda, yəni qiyməti qalxmış benzin növləri A95 və A98 markalı benzinlərin qiymətləri birbaşa olaraq Tarif Şurası tərəfindən tənzimlənmir. Bu, idxalçılar tərəfindən müəyyənləşdirilmiş qiymətlərdir və məhsulun maya dəyərindən birbaşa asılı qiymətlərdir. Nəzərə almaq lazımdır ki, ötən dövr ərzində dünya bazarlarında qeyd edilən premium və Euro premium və Euro super markalı benzinlərin qiymətlərində artımlar baş verir. Məsələn, 2016-cı ilin əgər biz martına baxsaq, bir ton üçün qiymətlər əgər 370 ABŞ dolları dəyərində idisə, hazırda, yəni 2018-ci ilin iyun ayına olan nəticələrə görə bu qiymət 720 dollara qədər bahalaşıbdır. Yəni təxminən 2 dəfəyə yaxın bir bahalaşma baş veribdir. Çünki burada xam mal neftdir və bu baxımdan da neftin dünya bazar qiyməti dəyişirsə, birbaşa olaraq istehsal olunan məhsulun qiymətinə və sonradan topdan satış qiymətlərinə təsir eləyir. Bu məhsul növlərinin heç biri Azərbaycanda istehsal olunmur. Premium markalı benzin Azərbaycana idxal olunur Rusiyadan və Belarusiyadan, yəni A98 markalı benzin Belarusiyadan gətirilir. 95 markalı benzin də demək olar ki, son dövrlərdə tam olaraq Rusiyadan idxal olunur və maya dəyərinin artması son nəticədə bu məhsulları ölkəyə gətirən sahibkarların, şirkətlərin öz satış qiymətləri, pərakəndə satış qiymətlərini artırmasına gətirib çıxardır. Amma neqativ məqamlardan biri ondan ibarətdir ki, bu istiqamətdə Azərbaycanda rəqabət yoxdur. Demək olar ki, bu benzin növlərini ölkəyə əsasən bir şirkət gətirir, SOKAR gətirir hazırda və bu isə əslində negativ məqamdır o baxımdan ki, rəqabətli mühitdə qiymətin formalaşmamasına gətirib çıxadır. Yəni, faktiki olaraq bugün burada, bu sektorda demək olar ki, bir inhisarçı qiymətləri, diktə olunmuş qiymətləri biz müşahidə edirik. O ki, qaldı birbaşa olaraq məhsul və xidmətlərin qiymətlərinə təsiri. Təbii ki, əgər yəni bu növ məhsulların, yəni benzin növlərinin qiymətləri bahalaşırsa, son nəticədə bu qiymətlər ümumi inflyasiyaya cüzi də olsa təsir göstərəcəkdir. Yəni bu inflyasiya da öz əksini tapacaqdır. Amma düşünmürəm ki, birbaşa olaraq digər mal və xidmətlərin qiymətlərinə təsir göstərsin. Çünki bu deyək ki, super premium super və premium avro markalı yanacaqlar heç də istehsalat prosesində və əhalinin gündəlik olaraq deyək ki, istifadə etdiyi, iqtisadiyyatda geniş istifadə olunan yanacaq növü deyil. Bəli, A92 və dizel yanacaqlarının qiymətlərinə artımlar olsa, bu zaman biz kütləvi bahalaşma ilə bağlı deyək ki, proqnozlar irəli sürə bilərik. Amma hazırda bu növ yanacaqdan çox az bir sosial qrup istifadə edir, hansı ki, bunların yüksək gəlirli sosial qruplardır və birbaşa olaraq hazırda bu qiymətlərin artması onların gəlirlərinə və yaxud xərclərinə ciddi təsir göstərməyəcəkdir və bu qiymətlər son nəticədə istehsal olunan məhsulların qiymətlərində özünü göstərməyəcəkdir. Dediniz ki, burada SOKAR. Dövlətin məsələn nəzarəti var mı? Yəni, burada hər hansı bir ciddi nəzarətdən söhbət getmir. Məsələn, ondan ibarətdir ki, Azərbaycanda oyun qaydaları məlumdur. Yəni, hər hansı bir məhsul növünə, əgər yəni, hansısa formada, rəsmi, qeyri-rəsmi formada icazə verilmirsə idxalına, kimsə prosesdə iştirak edə bilmir. Mən düşünürəm ki, böyük ehtimalla sektorda müxtəlif deyək ki, qruplar bu məhsulların idxalı istiqamətində müəyyən cəhdlər göstəriblər. Çünki zamanında bunu dünya bazarında qiyməti aşağı düşən zaman həqiqətən də ciddi gəlirlər əldə etmək mümkün idi Azərbaycanda. Amma bu baş tutmadı. Mən düşünürəm ki, burada qeyri-rəsmi formada hər hansı bir təzyiqlər vardır. Rəsmi olaraq heç bir məhdudiyyət yoxdur. Hər hansı bir sahibkar və şirkət bu məhsulları idxal edə bilər. Amma bu təcrübə də yoxdur. Kimsə yəni bazarda rəqabəti formalaşdırmır, iştirak etmir. Gələcəkdə Azərbaycan özü istehsal edə bilərmi? Yəni bu
Məsələ ondan ibarətdir ki, çox təəssüflə qeyd ediləsi məqamdır. Azərbaycan artıq neft məhsullarının istehsalında kifayət qədər uzun tarixə keçmişə malik bir ölkədir və eyni zamanda neft hasilatı ilk dəfə demək olar ki, sənaye üsulu ilə Azərbaycanda baş verib. Amma bugün biz demək olar ki, ən geridə qalmış texnologiyalardan istifadə edərək benzinin ən deyək ki, zəif markasına AY92-ni istehsal edə bilirik və hətta bəzi hallarda xüsusilə də deyək ki, neft ayırma zavodlarının təmirə dayanması mövsümlərində bu məhsulları belə ixal etmək məcburiyyətində qalırıq və biz mütəmadi olaraq Nazirlər Kabinetinin bənzər məhsulların ixalı ilə bağlı gömrük rüsumlarının aradan qaldırılması ilə bağlı deyək ki, sərəncamlarını görürük və burada bizdə hazırda təbii ki, böyük vəsaitlər investisiya tələb edən sektordur, amma Azərbaycan bugünə qədər ən müxtəlif istiqamətlərdə kifayət qədər iri vəsaitlər xəsləsə də, son nəticədə ölkədə xammal baxımından hər hansı bir xarici ölkələrdən asılı olmayan bir sahənin inkişaf etdirilməsi və son məhsul kimin, hətta bunun ixracının təşkil olunması yolu ilə iqtisadiyyatda yaradılan əlavə dəyərin artırılması istiqamətində ciddi işlər görülmədi. Düzdür, planlar var idi. Planlaşdırılırdı təxminən 25 milyard ABŞ dolları dəyərində investisiya etməklə böyük neft ayırma zavodları, müasir neft ayırma zavodları qurulsun. Neftin qiymətinin ucuzlaşması bu planları təxirə saldı müvəqqəti dövr üçün böyük ehtimalla və hazırda demək olar ki, mövcud neft ayırma zavodlarının rekonstruksiyasının aparılması prosesi gedir ki, müəyyən qədər daha keyfiyyətli yanacaq növü istehsal etsin. Çünki Azərbaycanda bugün istehsal olunan AY92 markalı yanacağın özü belə tam olaraq müasir tələblərə cavab vermir. Yəni bizdə bu istiqamətdə ciddi səhlənkarlıqlar oldu böyük ehtimalla ki, hazırda biz bu zavodların fəaliyyət göstərməməsini və Azərbaycanın bu məhsul növündə ixaldan asıllığını gətirib çıxardan bir situasiya ilə üzləşdik. Amma digər bir məsələ ondan ibarətdir ki, ümumiyyətlə, premium markalı yanacaq növləri Azərbaycanda çox da böyük tələbat yoxdur. Yəni, 2017-ci ilin statistikasına baxsaq, bu məhsul növündə təxminən 80 milyon ABŞ dolları dəyərində cəmi ixal olubdur. Bu da Azərbaycanın ümumi ixalının 0.9% həcmində bir göstəricidir. Yəni, burada böyük bir bazardan da söhbət getmir. Amma Azərbaycanın region ölkələrinə və digər xarici bazarlara bu hazır məhsulu daha baha qiymətə satması imkanları vardır. Çünki yaradılan əlavə dəyər kifayət qədər artır. Bu dəyər zəncirlərinin müxtəlif halqalarının Azərbaycanda yaradılmasına ehtiyac var idi. Yaxın günlərdə 92 markalı, yəni bizim istehsal etdiyimiz qalxa bilərmi? Proqnozlaşdırma aparmaq çox çətindir, çünki bir sıra hallarda Tarif Şurası tərəfindən qəbul olunan qərarların hansı məntiqi əsaslarla qəbul olunduğunu demək çox çətindir. Məsələn, 2017-ci ildə Tarif Şurası iqtisadiyyatın ən durğun və ağır bir dövründə real sektorun biznesin gəlirlərinin aşağı düşdüyü bir dövrdə vətəndaşın gəlirlərinin inflyasiyanın demək olar ki, girovuna çevrildiyi və dəyərsizləşdiyi bir dövrdə AY92 markalı yanacağın qiymətini artırdı. Bu da təxminən orta hesabından 25%-dən səhv etmirəmsə artıq, yəni 20 qəpik artıraraq 90 qəpiyə çatdırdı və bu zaman neft qiyməti heç də yüksək deyildi. Yəni vaxt olub ki, zamanında Azərbaycan 130-140 dollara neft satıbdır və həmin dövrdə neft şirkəti daha aşağı qiymətə neft məhsullarına, yəni AY92 markalı benzin də daxil olmaqla, dizel də daxil olmaqla bu məhsulları bazara təşrif edə bilirdi, edirdi. Amma sonradan bu, hökumət bu məsələyə daha çox fiskal prizmadan baxdı, dövlət gəlirlərinin artırılması prizmasından baxdı və vergiləri qiymətin strukturunda əhəmiyyətli səviyyədə artırdı. Və bu isə son nəticədə qiymətin artımına gətirib çıxardı. Bu gündə, biz əgər fundamental məsələyə yanaşsaq, müəyyən bir nəzəri izahları var və deyə bilərik ki, haradasa dünya bazarlarında neftin qiyməti bahalaşır və bu isə SOKAR-a bir litr yanacağın
daha baha qiymətə başa gəlməsinə səbəb olur. Amma məsələ ondadır ki, bizdə struktur nisbətən fərqlidir. Çünki SOCAR faktiki olaraq yanacaq istehsal elədiyi neftdə maya dəyəri üzərində müəyyən marja formalaşdırır. Yəni neftin maya dəyəri onun bazar qiyməti yox. Faktiki olaraq SOCAR-ın istehsal etdiyi, yəni çıxardığı, hasil etdiyi neftin maya dəyəri üzərində qurulur. Bizdə qiymət deyək ki, piramidası. Yəni bizdə dünya bazar qiyməti üzərində qurulmur. Amma yəni qeyd etdiyimiz kimi, yəni müəyyən qədər tarif şurası bəzi hallarda ən müxtəlif formada izahlar verir və ola bilsin ki, qiyməti artıracaq və izah verəcək ki, neft bahalaşıbdır və SOCAR-a baha başa gəlir. Halbuki qeyd etdiyimiz kimi, yəni burada birbaşa olaraq neftin dünya bazarında qiymətinin dəyişməsinin SOCAR-ın deyək ki, istehsal etdiyi məhsulun maya dəyərinə təsiri yoxdur. Elə tarif şurası demişkən, bir neçə bundan qabaq elə marşrutun minik vasitələrin qiymətinin qalxması ilə buna işarə etdimi? Xeyr, mən onu deməzdim. Çünki faktiki olaraq bu gün deyək ki, bahalaşan qiymətlər birbaşa olaraq, yəni marşrut xətlərində istifadə olunan yanacaq növünə aid deyil. Və tarif şurası da hələlikdə demək olar ki, kütləvi istifadə olunan A92 markalı yanacaq və marşrutlarda daha çox istifadə olunan dizel markalı yanacağın qiymətini artırmayıb, bu qərarı verməyibdir. Ümumiyyətlə götürəndə bu marşrutların qiymətlərinin artırılması ilə bağlı məsələyə biraz geniş kontekstdən baxsaq, burada müəyyən bir zərurət formalaşmışdır. Yəni marşrutların qiymətini yəni artırmağa ehtiyac yaranmış. Çünki burada qeyri ədalətli bir mühit formalaşır. Bu nədir? Bir dövlət şirkətləri sektorda fəaliyyət göstərir, bir də özəl şirkətlər fəaliyyət göstərir nəqliyyat kütləvi sərnişin daşımada. Dövlət şirkətləri deyək ki, Bakubasdır və s. bunlar demək olar ki, metropolitenin özü subsidiya ilə fəaliyyət göstərirlər, çox rahat şəkildə, heç bir çətinlikləri yoxdur və istədikləri formada müəyyən qədər reformlar da eləyə bilirlər. Məsələn, deyək ki, texnoloji avtobus parkını yenilə eləyirlər, xidmətlərin keyfiyyətini artırırlar. Belə bir şəraitdə özəl sektor boğulur. Çünki özəl sektor hazır ki, yəni bundan əvvəlki mövcud qiymətlərlə demək olar ki, investisiya edə bilmirdi. Və bu isə onların mərhələli şəkildə artıq avtobus parkının və sıradan çıxmasına və təşkil etdiyi xidmətlərin rəqabətliliyinin azalmasına, bu yolla da vəziyyəti çətinləşdirməsinə gətirib çıxarır. Yəni və eyni zamanda bu çətin vəziyyətdə həqiqətən də ciddi bir inhisarçılıq yaranmışdı. Artıq sektor bir neçə deyək ki, maraq qrupu tərəfindən və yaxud da deyək sahibkar tərəfindən ələ götürülmüşdü. Amma demək olar ki, zaman keçir və insanların tələbləri artır və eyni zamanda təşkil olunan xidmətlərin də müasir tələblərə uyğunlaşdırılmasına ehtiyac vardır. Standartlar dəyişir, baxışlar dəyişir. Buna görə də Azərbaycanda artıq kütləvi sərnişin daşımada bir mədəniyyətin, bir normaların formalaşdırılmasına ehtiyac var və bunun üçün də ilk olaraq infrastruktur yaradılmalıdır. Yəni, təsəvvür edin ki, 2015-ci ildən proses başlayıb ki, ölkədə deyək ki, plastik kartın tətbiq edilməsi, nağdsız ödəniş sisteminə keçid və s. Amma bu cəmi hələ Bakı şəhərində 25%, 27% icra olunubdur. Nə üçün? Çünki avtobus parkı kifayət qədər köhnədir və eyni zamanda gəlirin aşağı olması sektora nəzarət eləyən deyək ki, dövlət qurumlarının birbaşa təzyiq imkanlarını məhdudlaşdırır. Yəni, faktiki olaraq sahibkar qarşısında hər hansı bir öhdəlik qoyursansa, bu sahibkara nəsə də verməlisən, hansısa şəraitləri yaratmalısan. Sahibkar qazanmırsa, nə də maraqlı olacaqdır. Çünki artıq leqallaşmanın özü, yəni nağdsız dövriyə bir leqallaşmaya gətirib çıxadır. Bu leqallaşmanın özü isə son nəticədə sahibkarın xərclərini artırır. Çünki o vergisini və digərini yayındıra bilmir. Yəni, burada artıq demək olar ki, o gizli dövriyənin deyək ki, aradan qalxması və beləliklə də son nəticədə marjanın yoxa çıxmasına gətirib çıxadır. Buna görə də o istiqamətdə təzyiq edilə bilmirdi. Mən düşünürəm ki, burada düzdür. Yəni, istənilən halda tariflərin artması vətəndaşın xərc yükünü artırır. Vətəndaşın hazırda gəlirləri heç də yəni, Azərbaycanda son 2 ildə xüsusilə 2016-2017-ci illərdə baş verən inflyasiyanın tempinə uyğun artmadı və sərnişin daşıma xərcləri vətəndaşın
aylıq demək olar ki, ümumi xəstlərin içində 3-4% paya malik bir xəst növüdür. Bunun artması son nəticədə onun gəlirlərinin dəyərsizləşməsini şərtləndirir. Amma eyni zamanda bu istiqamətdə mən düşünürəm ki, müəyyən addımların atılmasına ehtiyac var idi. Amma daha təkmil şəkildə, yəni bugün faktiki olaraq Tarix Şurasının bir qərarı ilə qiymətlərin artırılması yox. Burada müxtəlif, deyək ki, differensial qiymətlərin tətbiqinə gedilməsinə ehtiyac vardı. Mən düşünürəm ki, Tarix Şurası daha yaxşı olardı ki, müxtəlif şərtlər daxilində qiymətlər müəyyənləşdirsin. Məsələn, deyək ki, şirkətlər qarşısında öhdəliklər müəyyən edilə bilərdi ki, siz Bakubasın qiymətləri qaldırıla bilərdi və yaxud digər bir neçə nəqliyyat marşrut xətlərində xidmətlərin keyfiyyəti də dəyişibdir, nağdsız ödəniş sisteminə də keçid olubdur və həmçinin burada avtobus parkları da yenilənir. Onlarda qiymətlər 30 qəpik ola bilərdi. Digərləri üçün öhdəlik müəyyənləşdirilə bilərdi ki, siz avtoparkı yeniləyin və siz də bu qiymətlərə keçin. Yəni bu öhdəliklə, yəni bu gün deyir ki, Tarix Şurası biz qiyməti artırdıq, avtobus parkı yenilənsin, imkanlar artsın, deyir ki, xidmətin keyfiyyəti yüksəlsin, amma heç bir mexanizm yoxdur. Heç bir öhdəlik qoyulmayıb sahibkarın qarşısında və sahibkar yəni çalışacaq ki, ilkin dövrlərdə mümkün qədər daha çox gəlir əldə etməyə, nəinki deyək ki, digər sahələrə xərc ayırmağa, pul ayırmağa, yəni ona görə də burada bir asılılığın yaradılmasına ehtiyac vardır və bundan başqa qərar qəbul edilərkən əhalinin müxtəlif sosial qruplarının vəziyyəti nəzərə alınmalıdır. Yəni bunun tələbəsi vardır, yaşlısı, pensioneri var, əlili var və digərləri vardır. Yəni bunlar bir-birindən fərqləndirilməlidir. Yəni, hansısa formada bunun üçün bir mexanizmlər qurulmalı idi və konkret olaraq bu statuslu insanlara güzəştin verilməsinə, çox uşaqlı deyək ki, analar da təşkil olunur ki, daha yaxşı olardı ki, onlara da güzəştlər verilsin. Yəni, bunlar özü hər biri bir təşviq mexanizmlərdir və eyni zamanda bu gəlir bölgüsünün ədalətləşdirilməsi bir yolu hesab olunur. Amma bu da çox təəssüf ki, olmadı və bundan başqa demək olar ki, bugün sektorda investisiya çatışmamazlığından söhbət gedir ki, yəni yeniləyə bilmirik. Amma dünyada artıq ən müxtəlif növ maliyyə mənbələrindən istifadə olunur və bu maliyyə mənbələrindən biri də nədir? Vətəndaşın özünün ödədiyi puldur. Məsələn, tutaq ki, bugün siz daha güzəşli şərtlə Avropanın hər hansı bir ölkəsində bir illik ödəniş kartı ala bilirsiniz. Bu nə deməkdir? Yəni siz bir illik pulunuzu bu başdan ödəmiş olursunuz şirkətə. Yəni bu təbii orada sizə müəyyən güzəştlər verilir. Amma şirkət nağd pul əldə edir nəticədə və bu nağd pulu müxtəlif sferalarda həm dövr elətdirib burdan mənfəət götürə bilər. Həmçinin də eyni zamanda nəzərdə tutduğu strateji planları daha qısa müddətdə çevik şəkildə həll etməklə daha optimal bir xidmətlər təklif edə bilər. Bu mexanizmdə yoxdur. Yəni ona görə biraz məsələ, yəni bir tərəfdən baxanda burada qiymətlərin artırılmasına ehtiyac vardır. Çünki şərtlər əhəmiyyətli səviyyədə dəyişibdir. 2007-ci ildə bizdə səhv etmirəmsə son dəfə Tarix Şurası sərnişin daşımada qiymətləri artırmışdı şəhər daxili sərnişin daşımada. Ondan sonra təkcə benzinin qiyməti 55% artıbdır. Yəni əsas istifadə olunan deyək ki, xərc istiqamətindən biri məsələn yanacağa ödənilən puldur və yaxud metropolitendə elektrik enerjisinin qiyməti 2016-cı ilin 31 dekabrında Tarix Şurasının verdiyi qərarla səhv etmirəmsə müəssisələr üçün bu 38% oldu. Yəni 38%-lik bir artım baş verdi ki, metropolitenin əsas xərclərindən biri məhz enerji xərcləridir. Bu xərclər artırsa, təbii ki, bunun maya dəyərində də artımlar baş verir. Düzdür, metropolitendə məsələ biraz fərqlidir. Metropolitin datasiya ilə dolunan bir şirkətdir, fəaliyyət göstərən bir şirkətdir. Daha yaxşı olardı ki, burada qiyməti artırmaqdansa, güya qiymət artırılır ki, datasiyanın həcmi azaldılsın. Amma qiyməti artırmaqdansa metropolitenin bir fəaliyyətinə də baxmaq lazımdır. Metropoliten 2-3 milyardlıq kapitalı olan bir qurum olaraq verdiyi maliyyə hesabatına baxsanız 4 səhifəli bir maliyyə hesabatı istimaliləşdirir və hətta burada hər hansı bir normal yəni üzdə olan tanınmış audit şirkətlərinin tərəfindən bu audit aparılmır. Hansı ki, iri dövlət müəssisəsi hesab olunur və onlar üçün öhdəliklər var. Fiskal hesablamalar zamanı neftin bir bariyeli $55-dan götürülübdür və hazırda $75 ətrafında təxminən Azerlite markalı neftin qiymətidir və bu isə hökumətin planladığından 30% yuxarıdır. Yəni nəzərə almaq lazımdır ki, Azərbaycan bir gün ərzində təxminən 600
1000 baryel neft dünya bazarına təşrif edir və 1 dollar bu baha neftin satılması Azərbaycan üçün 600 min dollar əlavə gəlir deməkdir bir gündə. Yəni bu gün 20 dollar təxminən baha satır və 12 milyon dollar əlavə vəsait daxil olur ölkəyə. Bu 12 milyonda illik təxminən 4 milyard ABŞ dolları əlavə vəsait deməkdir əgər illik kontekstdən baxsaq məsələyə. Yəni bu barədə problem yoxdur. Strateji valyuta ehtiyatlarının həcmi ilin birinci yarısında artıbdır, 2 milyarddan artıq. Eyni zamanda həm ticarət müsbət ticarət saldosu vardır, həm ödəmələr balansında profisit yaranıbdır. Bunlar hər biri yaxşıdır. Amma situasiya bu dəfəki deyək ki, təzdiqlər başqa istiqamətdən formalaşır.